Şekerşehir İcra Hakimiyyətinin təşəbbüsüyle baş tutan tədbirdə böyük izdiham yaşanıb. İlk olarak bayram yürüyüşünə qədim tarixi məxsus Xansı rayonundan start verilib. Yürüyüş zamanı rayon İcra Hakimiyyətinin administrasiyası, yerli və xarici qonaqlar Şəki şirniyyatı ilə tanış olub, çay süfrəsinə qonaq ediliblər. Daha sonra qonaqlar Yuxarıbaş Tarix Memarlıq Qoruğunun ərazisində Şəki pəhləvanlarının məharətlərini izləyiblər. Həmçinin bayram şənliyində qonaqlara rayon idmançılarının çıxışları, sənət sahiblərinin əl işləri, milli mətbəx nümunələri, qədim adət və ənənələr nümayiş etdirilib. Bayram tonqalı alovlandıqdan sonra tədbirin digər hissəsi yuxarı karvansarayda davam edib. Burada qonaqlar musiqiçilərin və rəqqaslarının ifasında bayram konsertini izləyiblər. Kösa və Keçəli maraqlı oyunları böyük marağa səbəb olub. Belə bir tədbirlərin keçirilməsi çox önəmlidir. Bu bölgələrə gələn, Şəkiyə gələn həm yerli, həm xarici turistlərin vaxtlarının səmərəli keçirilməsi baxımından. Eləcə də Şəkidə və ümumiyyətlə Azərbaycanın folklor nümunələrinin yaşadılmasıdır, tanınılmasıdır, təşviq olunması baxımından çox önəmli bir tədbirdir. Ənənəyə uyğun olaraq şəhərin Gəncəli məhəlləsi adlanan hissəsində də böyük bayram şənliyi təşkil edilib. Burada Novruzun əsas atributlarından sayılan qalanmış tonqal şəhər sakinlərinə və qonaqlara xoş anlar yaşadıb. Azərbaycan xalqımızın milli Novruz bayramı günü münasibəti ilə ürəkdən təbrik edirəm. Hamıya bayram təbəssümü arzulayıram. Novruz bayramı üçün gəlmişəm və sizi ürəkdən təbrik edirəm. Bura mənim üçün çox gözəl və dəyərli bir yer oldu. Qeyd edək ki, Şəkidə təşkil olunan Ümumşəhər Novruz şənliyi hər il ənənəvi olaraq keçirilir. Şənliklərdə milli adət ənənələrin qorunub saxlanması, musiqi və rəsm əsərlərinin nümayişi, Novruz adətlərinin yaşadılması diqqət mərkəzində saxlanılır. Anar Nağıyev, Xələf Xələfov, Rasim Məhəmmədov, Şəki.